Mingəçevir Dövlət Universiteti Energetika Kafedrasında Senti Ülker Aşurova Fən Sif Elektrik Stansiyalarının Qazan Qurğuları Mövzu Qazan Qurğusunun Karkası Qazan Qurğusunun Karkası metal konstruksiyadan ibarətdir. Vəzifəsi barabanın, qızma sətlərinin, boru kəmərlərinin, örgünün və qazanın digər elementlərinin ağırlıqlarını öz üzərinə götürərək, bərabər qaydada paylamaqla qazanın özünə ötürməkdir. Karkas örgünün xaricində olduğu üçün boru sistemləri sərbəst genişlənmə imkanına malikdirlər. Karkasın əsas elementləri yüksək temperatur zonasından kənardadır. Bu elementlər alçaq temperatur zonasında yerləşdikləri üçün onların etibarlı işi təmin olunur. Lakin karkasın bəzi elementləri, məsələn su qızdırıcı boruların dayaqları yüksək temperaturlu qaz yolunda yerləşdikləri üçün onların soyulması zərurəti yaranır. Bu məqsədlə onlar xarici tərəfdən izolə edilmiş qutu şəklində hazırlanır və daxildən hava üfürülməklə soyulur. İqlim şəraitinə görə cənub rayonlarında avadanlıqları açıq və ya yarımaçıq kampanufkalı yerləşdirməyə icazə verilir. Bu zaman qazan qurğusu əlavə olaraq külək və seismik yükə məruz qalır. Həmin yükü karkas qəbul edir. Qazan qurğusunun karkası yerləşdiyi binanın konstruksiyası ilə əlaqəli və əlaqəsiz icra oluna bilər. Keçmiş Sovetlər Birliyində, o cümlədən Azərenerji sistemində buxar turbinli istilik elektrik stansiyalarında istismar olunan qazan qurğularının karkası yerləşdikləri binanın konstruksiyası ilə əlaqəsiz icra olunurdu. Müasir güclü qazan qurğuları P və T şəkilli kampanufka ilə hazırlanır. P şəklində olan düzaxınlı qazan qurğusunun karkasının elementlərinin konstruktiv quruluşuna baxaq. Karkas yükdaşıyıcı şaquli sütunlardan, üfüqi dayaq tirlərindən, dayaq fermasından, əlaqələndirici tirlərdən və dayaqlardan ibarətdir. Yükdaşıyıcı sütunların sayı buxar qazanının gücündən asılıdır. Adətən sütunlar ocaq kamerasının künclərində və konvektiv qaz yolunda qoyulur. Bütün sütunlar hündürlüyü boyunca eninə tirlərlə və ya ferma ilə birləşdirilir. Onlar sütunun dayanıqlığını artırır, onun eninə əyilməsinin qarşısını alır. Barabanın və qızma sətlərinin asılqanları, xidməti pilləkən və körpülər onlara bərkidilir və burada əmələ gələn yük karkasa ötürülür. Karkas prokat profillərdən, kitavır, şveller, künçlük və s.dən hazırlanır. Karkasın metal sərfi avadanlığın gücündən asılı olaraq saatlıq buxar məhsuldarlığının 1 kilogramına 0,8-1,2 kilogram təşkil edir. Yükdaşıyıcı sütunlar və tirlər qızdırılmayan sahədə yerləşdiyindən metalın işləmə şəraitini yüngülləşdirir və özünün böyük termiki müqavimətini saxlayır. Ekonomazirin boru sistemlərini bərkitmək üçün tirlərin bir neçə konstruksiyası konvektiv şaxtadan keçir və yanma məhsulları ilə qızdırılır. Belə tirlər daxildən üfürülən hava vasitəsilə soyulmalıdır. Xaricdən isə istilik izolyasiyası vasitəsilə örtülməlidir. Temperaturdan uzanmanı hər bir qızdırılan tirin ucunda sürüşkən dayaq qəbul edir. Karkas elementlərini hazırlamaq üçün az karbonlu polad tətbiq edilir. Dayaqların aşağı hissəsi xüsusi plitə şəklində icra olunmaqla dayaq atılıb birləşməsi ilə plitəyə birləşdirilir. Barabanın bərkidilməsi iki cür təşkil edilir. Birinci halda dayaq sərbəst deyircəklər üzərində yerləşdirilir. İkinci halda isə şarnirli dartı ilə asılır. Kollektorlar əsas etibarilə asılmış şəkildə uzunluq boyu iki yerdən karkasa bağlanılır. Bunlardan biri sərt, digəri isə sərbəst olmaqla metalın genişlənməsinə şərait yaradır. Boru kəmərlərinin karkasa bərkidilməsi hərəkətsiz və hərəkətli olur.
Qızma sətləri karkasa əsas etibarilə asma şəklində bərk edilir. Karkasın dayaqları vasitəsilə onun özlüyünə böyük ağırlıq düşür. Qazanın karkasının konstruksiyası ilk növbədə onun quraşdırılma formasından, qaz yolunun ölçülərindən və orada qızma sətlərinin yerləşdirilməsindən, hörgüdən, qarnitur və üfürücü quruluşların yerləşdirilməsindən, istismar işçiləri üçün meydançalardan və s. amillərdən asılıdır. Qeyd etdiyimiz kimi, əsas dayaqlar onları üfüqü şəklində birləşdirən tirlər və onlara möhkəmlik verən digər hissələr hörgünün xaricində yerləşdirilir ki, onlar çox istilik qəbul etməsin və davamlılığı təmin olunsun. Əgər müəyyən səbəblərdən bəzi dayaqlar, misal üçün, ocağın arxa divarı dayaqlarının tüstü qazların mühitində yerləşdirilməsi tələb edilirsə, onda onlar istiliyindən mühafizə məqsədi ilə kərpiç qutuda yerləşdirilir və qutunun xarici səthi ekranlandırılır. Metala qənaət məqsədi ilə karkas hazırlananda bir çox hissələrdə metal beton işlənilir. Aydın məsələdir ki, karkasın layihəsi zamanı bütün elementlərin ağırlığı nəzərə alınmaqla möhkəmliyə qarşı bütün lazımı hesablamalar aparılır. Bu zaman quraşdırma və istismar ilə əlaqəli olan əlavə ağırlıqlar da nəzərə alınmalıdır. Diqqətinizə görə sağ olun.